Gürcistan Azərbaycanlarının bugünkü durumunu müqayisə eləmək üçün və gələcəkdə nələrə nail olmağımızın vacibliyini anlamaq üçün təbii ki, keçmişdə nələrə nail olmuşuq və nələri itirmişik və harada səhv buraxmışıq, bunları mütləq bilmək lazımdır. Əgər bugünkü durumu real əks elətdirən bir cümlə işlətməli olsaydım, belə deyərdim, heç də vəziyyət normal və yaxşı deyil. Çox şeyləri itirmişik, çox şeyləri qazanmaq naminə başqa xırda müvəqqəti şeylərə qurban vermişik. Çox uzağa getməyik, məsələn, təhsil məsələsini götürək. Bugün Gürcistan Azərbaycanlarının təhsil problemi müzakirə olunmaq yerinə olunması belə yanlışdır. Çünki məktəblərin bağlanması qanunla de-facto həyata keçirilir. Nə zaman bu səhvlər buraxıldı? 2005-ci ildə qanun qəbul olunarkən ona etiraz etməməklə, o qanunda əlavələr və dəyişikliklər etməməklə bu qanun qəbul olundu və 2015-ci ildir, 10 il sonra bu qanun demək olar ki, öz addım-addım nəticəsini göstərir ki, Gürcistan azərbaycanlılarının öz dilində ana məktəblərinin olması və təhsilin Azərbaycan dilində olması qeyri, demək, müəyyən səbəblər ucundan güya ki, amma faktiki olaraq özümüzün buraxdığımız və siyasətçilərimizin həmən an, müəllimlərimizin, ziyalılarımızın həmən an susmasının nəticəsidir. Bugün geriyə qayıdıb, əgər o günləri xatırlasaq, iki anan diqqət çəkmək istəyirəm. Birincisi, bizim ciddi etirazımıza və bu etirazlarımız mətbuatda, televiziyada dəfələrlə səslənməsinə baxmayaraq, biz ilk növbədə Gürcistan ziyalılarından, müəllimlərdən və direktorlardan bu dəstəyi görmədik. Çünki onlar öz tutduqları mövqeləri qorumaqla məşğul idilər. İkincisi, Azərbaycan dövlətindən və onun yetkilərindən bu dəstəyi görmədik. Hətta söz arası qeyri-rəsmi ilə söhbətlər gedirdi ki, Azərbaycanın yüksək mərtəbəli şəxsləri, Gürcistan rəsmiləri Azərbaycana qonaq gedərkən soruşurlar, nədən Azərbaycan məktəbləri bugün hələ davam edir, onları nədən bağlayıb Gürcü məktəbi eləmişsiniz, kimi qeyri-rəsmi təsdiq olunmamış, amma hamının bildiyi demək, söz söhbətlər də gedir. Və nəhayət Gürcistan dövlətinin özünün apardığı yanlış bir siyasətin nəticəsi deyərəm və mən bunu onların Maarif Nazirinə də, o vaxt ki parlament komitələrinin sədrlərinə də, mən onda parlamentin deputatı deyildim, amma qanunun müzakirələrinə dəvət olunurdum və ictimai xadimlərinə deyirdim, çox təəssüf ki, onda Gürcistan dövlətinin atdığı addıma biz tərəfdən addım atılmadı. Məsələn, mənim xatırımdadır, demək, Milli Azlıqlar Komitəsində müzakirə olunanda qoyduğumuz argumentlərin qarşısında onlar dedilər ki, biraz biz güzəştə gedək, biraz siz güzəştə gedin və ortaq bir nəticədə bu qanun qəbul olunsun. Təbii ki, bu artıq mənim səlahiyyətlərimdən keçmiş orada parlamentdə təmsil olan şəxslərin boynuna düşürdü və onların elədiyi işin nəticəsi olaraq bugün Azərbaycan məktəbləri qanunla bağlanmalıdır. Təbii ki, Gürcistan dövləti tolerantlıq edir, müəyyən yerdə güzəştlər edir, qeyri-rəsmi olaraq bu məktəblərin birdən-birə rəsmən bağlanmasını istəmir və yaxud da bu siyasətin gələcəkdə hal yaparacağını düşünür, amma qanun qanunluğunda qalır, qanunda açıq aydın yazılıb ki, Gürcistanda təhsilin dili Gürcü dilidir, ancaq qeyri-gürcülərin məktəblərində ana dil və ədəbiyyatdan başqa fənlər öz ana dillərində keçirə bilməz. Yəni, bütün fənlər Gürcü dilində keçirməlidir, Azərbaycan dili ədəbiyyatdan başqa. Birinci çıxışımızı yanlış başa düşməmək üçün ilk növbədə bu ifadəmi işlədim ki, ilk növbədə Gürcistan Azərbaycanların Gürcü dilini bilməsinin tərəfdarı eləsində biz özümüz olmuşuq. Və bundan da fəxr duyuruq. Amma bunu məktəblərimizin, uşaq bağçalarımızın, tədris obyektlərimizin hesabına deyil, tamam başqa bir yolla olunması üçün nəinki çıxışlar eləmişik, söhbət eləmişik, dəfələrlə təkliflər vermişik. Mən daha ilərliyə gedim. 1999-2003 arasında, hətta ondan da əvvəl Gürcistanda Dil Palatası deyilən bir qurum yaradılmışdı. Mən onun başçısıyla dəfələrlə Mirzə Fətəli Axundov adına ev muzeydə görüşlər keçirilirdi. Görüşlərim oldu, çıxışlarım oldu və mən onlara təkliflər vermişdim. Bir Azərbaycanlı kimi, Qeyrət Xalq Hərəkatının siyasi fəallarından biri kimi və o təkliflərdən bir neçəsini sizə xatırladım. Məsələn, mən demişdim ki, keçmiş komsomol məktəbini
Gürcistan üçün, Gürcistan'da yaşayan Ermənilər, Ruslar, Azərbaycanlılar, Asitinlər, Abxazlar üçün Gürcü dili şəhərciyinə çevirin. Və bu şəhərcikdə bütün müxtəlif, Gürcistanın müxtəlif yerindən gələn çox millətli, gözəl bir ənənəni orada yaşadaq. Həm bir-birinin mədəniyyətini öyrənsin, həm bir-birinin dilini öyrənsin. Bu təkliflərimizdən biri. İkinci təklifimiz ondan ibarət idi ki, o zaman küllü miqdarda pulları quberniyalara ayırdılar, gürcü dili öyrədilməsi üçün güya müəllimlər tuturdular, o müəllimlər əhaliyə ödədəcəklər. Bu pulların dağıdılmasının qarşısını alın, bunu vahid şəkildə müəyyən məktəblərə yönləldin və ilk növbədə bizim təklifimiz belə olmuşdu. Əgər istəyirsiniz ki, uşaqlar gələcəkdə gürcü dilini gözəl bilsin, uşaq bağçasını gürcü dilində öyrətməyə keçin, pulsuz. Bu misalları 1, 2, 3, 50-yə qədər çatdıra bilərəm. Təkliflərimizi, hansı təklifləri zamanında verdiyimizi, bunların hamısını sübut edə bilərik. Amma bunlar artıq keçmişdə qalmış məsələlərdir. Bugünkü reallıqda Gürcistan hökumətini mənim ən çox deyəcəyim budur. Gürcistan Azərbaycanlarının məktəblərinin bağlanması və yaxud başqa bir qeyri-millətin məktəblərinin bağlanması o dövlətin gələcəkdə sütunlarının altına mina qoyulmasına bərabərdir. Çünki bu faktor gələcəkdə bu dövlətin sabitliyinin əleyhinə istifadə oluna biləcək bir məqamdır. Bu olmaması üçün ən gözəl şərait uzlaşmalı şəkildə gürcü dilinin aktiv verilməsi şəklində inteqrasiya üçün başqa bir əlavə məktəblərin, tədris obyektlərinin açılması şəklində, amma Azərbaycan dilində təhsilin qalması şərti ilə bu davam eləməlidir. Siz hesab edin ki, siz birdən-birə, mən sizə bir rəqəmi də deyim, 205 məktəbdən 183-ə, daha sonra 127-ə, indi də haradasa 80-90 məktəbə inmiş və hər birində də 10 nəfərdən sayanda minlərlə adamı işsiz qoyursunuz. Bunlar hamısı gələcəkdə sizin əleyhinizə olacaq və yaxud məsələn narazı olacaq şəxslərə çevrilirlər. Və ən əsası, gələcəkdə Gürcistanın əleyhtarları, onu istəməyən qüvvələr tələb edəcəklər ki, siz milli azlıqsınız, öyrədəcəklər, separatçı qüvvələr hər zaman mövcuddur. Nə üçün öz dilinizdə təhsil tələb eləmirsiniz? Biz o zaman təhsili tələb eləyəndə daha gərginləşib olacaq, daha ciddi nəticələr, ağır nəticələrə gətirib çıxaracaq. Ona görə dövlət burada balanslı siyasət yürütməlidir. Həm dövlət dilinin öyrədilməsi sahəsində, həm də milli azlıqların Avropa Şurası tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən, BMT tərəfindən və digər demək beynəlxalq təşkilatların qəbul etdiyi qanunların qorunmasına nail olmalıdır. Bunlardan biri məsələn sizə xatırladım ki, milli azlıqların dili və hüququdur. Digəri bilirsiniz ki, Viyana Kongresinin qəbul etdiyi şərtlərdir. Daha bir başqası BMT-nin demək deklarasiyasıdır. Ən əsası Gürcistan konstitusiyasına riayət etməlidirlər ki, Gürcistan konstitusiyası mənim hüququmu öz ana dilimdə tədris almağımı, təhsil almağımı qarant edibdir. Yəni bunu sığortalayıbdır. Amma Gürcistan konstitusiyasının bu maddəsini görməməzlikdən gəlmək, qanunları istədiyi kimi çəkmək çox yanlışdır və Gürcistan dövləti həm də bir şey yaddan çıxartmamalıdır. Gürcistan dövlətinin bugünkü real dövlət 1918-ci ildə Gürcistan demokratik dövlətinin davamçısı kimi özünü təqdim edibdir. Və əgər o konstitusiyaya geri qayıdarsa, o konstitusiyada Gürcistan Azərbaycanların hüquqları daha geniş təsbit olunub. Təkcə Azərbaycanlıların deyil, Gürcistanda yaşayan qeyri-millətlərin, o cümlədən Azərbaycanlıların. Ən azından o maddələrin, o hüquqların heç olmasa 5-10%-nə riayət olunmalıdır ki, Gürcistanda sabitlik və Gürcistanın gələcəyi üçün birgə çalışmaq mümkün olsun. Çünki bu gedən siyasət gələcəkdə 5 il sonra soruşursunuz, nə olacaq? Əgər siyasət belə davam edərsə, dini müstəvidə, tədris müstəvisində, kadr məsələsində, torpaq məsələsində ciddi problemlərlə Azərbaycanlılar üzləşəcək və bu problemlərin Gürcistanın siyasətinə hansı radikal şəkildə yansıyacağı zaman məsələsidir. 5 il sonra Gürcistan Azərbaycanlılarının məktəblərinin taliyinin nə cür olacağı, əgər bugünkü nöqtəyi nəzərdən baxarıqsa və şərait belə davam edərsə, təbii ki, bəyə da söylədim, çox acınacaqlı olacaq. Amma bunun acınacaqlı olmamasının da ciddi demək yolları var. Və bu məsələ həll olunarsa, bu məsələlərin həlli həm dövlətçiliyin, həm Gürcistan Azərbaycanlarının və həm də Gürcü xalqının, həm də Gürcistan Azərbaycan münasibətlərində ciddi müsbət təsirləri ola bilər. Mən Xarici İşlər Naziri Azərbaycanın burada olarkən mən ona xatırlatdım ki, dəfələrlə söyləməyimizə baxmayaraq kadr məsələsi ciddi məsələ kimi durur. Çünki bir çox o zaman yenə özünü siyasətçi sayan, güya Gürcistan Azərbaycanların gələcəyini düşünən, ziyalarımızın verdiyi təkliflər nəticəsində Azərbaycan dövləti Azərbaycana hər il qəbul edir 25 nəfərlik, 30 nəfərlik yeri Gürcistan Azərbaycanları üçün kəsdi. Bunun nəticəsi olaraq bizim 25 ildə geriyə aldığımız bir kadr olmadı.
Nə yenilik gəldi, ya yeni ədəbi mühit gəldi, ya yeni metodika gəldi, heç nə gəlmədi. Nəticə olaraq kadrlarımız bugün çox yaşlıdırlar. Orta hesabla bunların yaşı 40 üstündə 50-60 olublar. Yəni normal 40 olmalı idi. Amma faktiki artıq 50-60 kimi bir çox qorxunç ifadəyə gəlib çıxır. Deyərsiniz ki, gənclər çalışır. O gənclərin bir çoxunda ali təhsili yoxdur və yaxud öz sahələri üzrə çalışmırlar. Mən bunları bilirəm və yaxud ciddi pedaqoji məktəb keçmədən diplomları alıblar və gəlib orada bizim gəncliyimizi, gələcəyimizi güya ki tərbiyə edirlər. Çünki acınacaqlı vəziyyətin kökündə bunlar durur. Saxta diplomlar, yalançı universitetlər. Bunların hamısının nəticəsidir ki, bugün o ziyalılardan bir çox şey gözləyə bilmirsən. Çünki onlar və bir dövlətin yönətdiyi siyasətdə imtihan məsələsi müəllimlərin əslində qorxu nöqtəsinə çevrilir. Əgər direktor və yaxud müəllim öz sahəsi üzrə ciddi müəllimdirsə, o onu imtihanı onu şah kimi orada oturdurub qorxa-qorxa onu özündən asılı eləməyə ehtiyac yoxdur. Bu yanlış bir metodikadır. Bu metodikanın əslində müsbət cəhətləri tamam başqa cür olmalı idi. Amma bugün Gürcüstan azərbaycanlıları gürcü dilini bilmədiyi üçün hamısı ağzını açıb direktora baxır ki, direktor onu xahiş eləsin kimdənsə, o da resurs mərkəzində kimdənsə xahiş eləsin və İTOK'da bunların nəticə itibarıyla bunların hamısını elə bir sanki havadan asılmış şəkildə məktəbdə saxlayırlar. Gürcüstan-Azərbaycan arasındakı məsələ, iki dövlət arasındakı münasibətlərdə bu məsələ ciddi rol oynamalıdır. Ortaq bir universitetimiz olmalıdır. Təbii ki, demək 20-25 nəfərin orada təhsilini müvəqqətli olsa davam elət demək şərtindən gələcəyə yönəlik planda bu durmalıdır. Ortaq universitet müxtəlif sahələr üzrə, o cümlədən Azərbaycan məktəbləri üzrə pedaqoji kadrların hazırlamağında həm gürcü dilində, həm Azərbaycan dilində ciddi rol oynamalıdır. Bunun alt qatı da hazır olmalıdır. Bunun alt qatı nədən ibarətdir? Kətlərdə Azərbaycan, məsələn, Gürcüstan dövləti arasında müəyyən bir imza atılmalıdır, müəyyən bir qardaşlıq, strateji, mütəlliflik nöqteyi nəzərindən çıxış edilərək imkan yaradılmalıdır ki, bugün Gürcüstanın iqtisadi cəhətdən çətin vəziyyəti də olsa, Azərbaycanın bilirik ki, iqtisadi cəhətdən imkanları çoxdur. Azərbaycanlılar yaşayan kəndlərdə kitabxanaların açılmasında, məktəblərin təmirində, uşaq bağçalarının açılmasında o da Gürcüstana yardım bir dəfəlik devr etmək şərtindən, yəni onu Azərbaycan özü üçün açmır. Gürcüstan dövlətinin Təhsil Nazirliyinin balansına keçirilən məsələ və ya Mədəniyyət Nazirliyinin balansına keçir. Yəni onların hamısının bərpa olunması və yaxud demək yaradılmasına ehtiyac var. Təsəvvürünüzə gətirin ki, bugün Gürcüstan azərbaycanlılarının 200-ə yaxın kəndi var. Haradasa real aktiv olaraq hamının bildiyi 150-dən çox kəndimiz var. Bir dənə də kitabxanamız yoxdur. Bu bir abıçılıqdır. Cəmi 2-3 nəfər mərkəzi uşaq bağçasından gələcəyimizi güya biz gözəl bir tərbiyə edəcəyik və yaxud nəyəsə nail olacaq çox acınacaqlı və inanılmaz bir şeydir. Ən əsası, bugünkü günün kadr məsələləri ciddi məsələ kimi ortada durur və bunların həll olunması yolunda Gürcüstan-Azərbaycan təhsil nazirlərinin və demək, baş nazirlərinin mütləq ortaq bir fikrə gəlməyə lazımdır. Yoxsa gürcü hakimiyyəti əslində məsələn mən inanmıram ki, artıq indiki dövrdə maraqlıdır ki, Azərbaycan məktəbləri bağlansın. Çünki məncə onlar da gedən prosesləri demək bilirsiniz ki, rus dilinin üstündə Ukraynada gedən prosesləri görürlər. İranda azərbaycanlıların öz dilində məktəblərini istəməyini görürlər. Kürdlərin öz məktəblərində və ana dilində təhsil üçün mübarizəsini görürlər. Və yəqin ki, bunlar da ciddi nəticə çıxardıblar ki, gələcəkdə belə ki, separatçı halların ortaya çıxmaması üçün bu gün müəyyən işləri ciddi şəkildə görmək lazımdır. Digər tərəfdən, gürcü hakimiyyəti, bugünkü hakimiyyətin müəyyən zəiflikləri göz qabağındadır və bu göz qabağında bizim qarşıdan gələn seçkidə ciddi demək bir növ necə deyərik, alış-veriş edəməmiz mümkündür. Əgər siz bu məsələlərin həllinə yönəlik azərbaycanlıların mənafeyini qoruyarsınızsa, təbii ki, nədən olmasın biz sizi təsdiqləyək. Amma qara qaşına, qara gözünə mən sənin partiyanı və yaxud sənin hakimiyyətini nəyə görə dəstəkləməliyəm? Yəni, məsələsi hər bir azərbaycanlının öz şəxsi mənafeyi nöqteyi nəzərindən deyil, millətin gələcəyi nöqteyi nəzərindən durarsa, sizi inandırırım ki, bizim həll olunmamış problemimiz olmaz. Qaldı ki, Gürcüstan azərbaycanlılarının təşkilatlanması və bu təşkilatların Gürcüstan azərbaycanlılarının mənafeyində oynadığı rol haqqında danışsaq, yenə biraz keçmişə qayıtsaq bir məsələyi görərik ki, 5-6 il bundan qabaq, 10 il bundan qabaq Gürcüstan azərbaycanlılarının bu qədər sayda cəmiyyəti yox idi. İctimai hərəkatı yox idi. Yəni bu dəqiqə 120-dən çox Gürcüstan azərbaycanlılarının cəmiyyətləri var. Məsələn, hüquqşünaslar cəmiyyəti. Gürcüstanda mən heç 10 dənə hüquqşünas azərbaycanlı tanımıram. Bunun hansı assosiasiyası, hansı cəmiyyət olasıdır ki?
Və yaxud məsələn tutaq ki, gündə bir dənə cəmiyyət yaradırlar və bu cəmiyyətlərin adlarıyla gördükləri iş tutmur. Mən sizə əleyhinə deyiləm cəmiyyət yaranmağın, bunu yanlış başa düşülməsin, amma cəmiyyətlərin çox olmadığı bir vaxtda Gürcüstan azərbaycanlıları siyasi qüvvə kimi Gürcüstan ictimaiyyət tərəfindən qəbul olunurdu. Çünki ana bir məsələ var idi. Bizim ana xəttimiz belə idi. Ya müxalifətin yanında durarıqsa, ya hakimiyyətin yanında durarıqsa, bu xalq milli nöqteyi nəzərdən parçalamamalıdır. Bu xalq ancaq hüquqlarını o zaman, məsələn tutaq ki, hakimiyyətin yanında duranda biz deyirdik ki, biz sizin yanınızda bu şərtlə dururuq ki, bizim bu problemlərimizin həllində siz neçə ildir susunuz, həll edin, biz sizə dəstək verək. Və yaxud məsələn müxalifətə yaxın gedirdik ki, siz bu məsələlərin həllində gələcəkdə Gürcüstan Azərbaycanın mənafeyini güdərsinizsə və onu garantiya edirsinizsə, biz sizə dəstək verək. Amma bugün nə cür vəziyyətdir? Bugün artıq bu toplum səs kimi desək, bölünmə balansı Gürcüstan siyasətinə ciddi təsir eləmir. Çünki belə fikirləşin, partiyalar bölünübdür, hərəsi 20%, 15%, 5% və bu Gürcüstanda ciddi bir təsirə malik olmur Gürcüstanın nöqteyi nəzərindən. Təbii ki, region nöqteyi nəzərindən təsir olunur. Ya mən oluram, ya sən olursunuz. Amma bu gürcüləri çox da maraqlandırmır. İstəyir əli olsun, istəyir vəli olsun. Onlar üçün ümumi siyasətdə Gürcüstan azərbaycanlılarının siyasi söz sahibi olmaq, siyasi haradasa təsir gücünə malik olmaq nöqtəsində artıq qeyri-ciddi olduqlarını bilirlər. Bu birinci faktordur. Çünki təsir edə bilmirik. Məsələn, mən gedim müxalifətdə dursam, siz də hakimiyyətdə dursanız, bir digəri başqa bir partiyada dursa, verəcəyimiz tərəfdarlarımızın səsləri ümumi nəticəyə təsir eləmiş. Ona görə də bu birinci məsələ. İkinci məsələ, yaranan cəmiyyətlərin və yaxud təşkilatların bir dənə ana xətti bilməsi lazımdır. Çünki Gürcüstan hakimiyyətində qınamaq olmaz. Mən hakimiyyətini, əslində müvəqqəti hakimiyyətimi, dövlətini qınamaq olmaz. Çünki Gürcüstan dövlətini narahat edən məsələlər də var. Məsələn, yaranan cəmiyyətlərin bir neçəsi dinim zəmində yaranan cəmiyyətlər olaraq ciddi narahat edir. Əslində bir şeyi unutmaq lazımdır ki, istər cəmiyyət dini zəmində olsun, istər ictimai, istər sosial, istər iqtisadi və yaxud siyasi. Onun ana xətti bu olmalıdır. Gürcüstan azərbaycanlılarının milli mənafeyi ilə Gürcüstan dövlətinin milli mənafeyini uzlaşdırmağı bacarmalıdırlar. Hansı nöqtədə bu məsələ kəsişərsə, uzlaşmazsa, o zaman ciddi problemlər olar və təbii ki, dövlət də bundan narahat olar. İndi soruşursunuz ki, məsələn, bugün Gürcüstan azərbaycanlılarının bu təşkilatları nəyə qadirdir? Mən istərdim ki, məsələn, tutaq ki, sosial məsələləri ötəsində götürən sosial məsələ ilə məşğul olsun. Mədəni məsələləri üstünə götürən gesin mədəniyyətinlə məşğul olsun və Gürcüstan azərbaycanlılarının tarixi mədəniyyətini, bugünkü mədəniyyətini, gələcək mədəniyyətini formalaşmasında müəyyən rol oynasın. Amma bir də baxırsınız ki, mədəniyyət cəmiyyəti siyasətlə məşğuldur, deputat seçməyə çalışır və yaxud prefekt seçməyə çalışır və yaxud tutaq ki, siyasət cəmiyyəti gedib iki dənə aşıq gətirib saz tədbiri keçirir. Yəni bu qeyri-professionallığın ortadan götürülməsinə ciddi ehtiyac var və ən əsası cəmiyyət rəhbərlərinin hamısında bir xüsusiyyəti yerə qoymaqları vacibdir. Hər kəs özünü ağıllı və lider hesab edir. Ən ağıllı bu xalqdır və lider də bu xalqdır. Siz sadəcə ona müvəqqəti xidmət edən şəxs rolunu boynunuza götürürsünüz və bu rolu da bacardığınız qədər yerinə yetirərsinizsə, sizə təbii ki, xalq tərəfindən rəğbət və keçmişinizə rəhmət oxunar. Bacarmazsınızsa deyərlər, bacarmadılar. Amma bu xalqın ağıllısı mənəm, lideri mənəm, 500 mini mən idarə edəcəm demək çox yanlışdır. Çünki müxtəlif təbəqələrdə, müxtəlif coğrafi bölgələrdə və müxtəlif səviyyələrdə təmsil olunuruq. Məsələn, tutaq ki, Marinolda oturub mən Ağarada, Kasbida, Telavidə lider rolunu boynuma götürməyim çox yanlış bir şey olardı. Və yaxud Qardabanda tutaq ki, mən dediyim olmalıdır. Qardabanın özünün ziyalıları bir kənarda qalmalıdır kimi bir ideyada qıraqda durmalıdır. Amma çox təəssüf ki, bunlar bəzən unudulur və nəticədə bir-birinin əleyhinə danışmaq, bir-birini pisləmək bir artıq xəstəlik halını alıbdır ki, inanırım sizə nə qəzet açıb oxumaq istəyirsən, nə Facebooka girmək istəyirsən, nə internetdə. Çünki hamısı bir-birinin əleyhinə danışırlar. Bəyəm heç bir müsbət cəhətlərimiz bir-birimizin gördüyümüz bir şey yoxdur mu? Bunu görmək lazımdır. Demək, sualınıza belə cavab versəm ki, bizim Məmmədəliyev nədən mən o məsələni vurğuladım? Hər bir xalqın, hər bir millətin ilk növbədə bir pasport olmalıdır. Bu pasport nə deməkdir? Millətin pasportu nədir? Nədən olur? Bu onun tarixi abidələrindən olur. Bu onun ədəbi mühitindən olur. Bu onun faktiki mədəniyyətindən olur. Bunların formalaşmasından əmələ gələn bir pasportdur. Və bu pasportun bugünkü vəziyyəti, yəni bizim milli kimliyimizi təsdiq edən və buradakı
etnogeneziz tarixi nöqteyi nəzərdən haralara dirəndiyimizi, nə zamandan biz burada söz sahibiyik, burada yaşamışıq məsələlərinə gələndə çox ciddi çatışmaqlığımız var. Əvvələ bütün tarixi abidələrimiz dağıdılıbdır, yoxa çıxarılıbdır. Hətta ən sonuncusunu deyim ki, sizə çox yaxın vaxtda heç tarixə getməyə də ehtiyac yoxdur. Məsələn, 20 bundan qabaq Marinoli'da toplanmış müzeydə bizim sənətdə, digər məsələlər yandırılıb, oğurlanıb, yoxa çıxılıb, müzeydə dağıdılıbdır. Yəni, geri tarixi faktlara, tarixi faktorlara əl atanda görürsünüz ki, əlinizin heçinə gəlmir. Çünki ya oğurlanıbdır, ya itirilibdir, ya başqasının malı kimi qəbul olunubdur, ya erməniləşdirilibdir, ya gücləşdirilibdir, açıq demək lazımdır. Çünki kiçik Tumanisi deyilən yerə bir yerdən böyük bir qazıntı işləri gedilir, orada müsəlman mədəniyyətinə aid olan şeylərin nədən ibarət olduğunu belə biz bilmirik. Faktik olaraq, bir çox məsələn kəndlərdə kümbəzlər və digər tarixi abidələr olub ki, orada qazıntılar aparılıbdır. Amma siz bu qazıntıların nəyin tapıldığını, nəyin tapılmadığını heç bir yerdə rast gəlmirsiniz. Yəni, beləliklə bizim keçmişimizin üstündən bir xətt çəkilibdir və biz əlimizi atanda çox-çox uzağa getmək istəyəndə bir şey tapa bilmirik, real əldə tutacaq. Amma əslində, ən böyük zərbəni bizim tarixi milli kimliyimizə və buradakı məskunləşmə tariximizə vurulan toponomiyaların dəyişməsi oldu. Çünki onlar bizim əsl pasportumuz idi, bizim kimliyimizi təsdiq edən məsələlər idi və bu məsələlər illərdir Qeydat Xalq Hərəkatının bizim gündəmimizdə bir nümrəli məsələ kimi hər yerdə qaldırırlar. Sual verə bilərsiniz ki, siz parlamentdə olduğunuz dövrdə bunu qaldırdınızmı? Bəli, qaldırdıq. Şəxsən Şvernadinin görüşündə olduq dəfələrlə. Onun dediyi ifadəni də sizə xatırlayıram. İndi onun arxasınca danışmaq kimi olmasın. Dedi ki, mən bunu edərəmsə gürcü millətçilərin qarşısında dura bilmərəm. Məsələ bundadır ki, bunu gürcü ictimaiyyətinə və gürcü Azərbaycan münasibətlərinə elə yer etmək lazımdır ki, gürcü xalqı bunun əslində onun əleyhinə olmadığını, gələcəkdə məsələn bu məsələnin onun xeyrinə olduğunu, bizim daha çox bu vətənə torpağa bağlılığımıza xidmət edəcəyini anlamalıdır. Bəs bunları kim anlatmalıdır? Tək siyasətçilər deyil. Bunu gürcü mətbuatına nüfuz edə biləcək, orada fəaliyyət göstərə biləcək ziyalılarımız və yaxud gənclərimiz eləməlidir. Amma biz nə görürük məsələn? Biz əksinə bu dəqiqə yenə o gənclərin bir çoxunu yasında bir-birinə qarşı ittihamlar görürük. Gürcə bilirlər, Tiflis şəhərində yaşayırlar, oxuyurlar. SOKAR tərəfindən, digər təşkilatlar tərəfindən oxumaqları maliyyələşdirilir. Türkiyədə oxuyurlar, Amerikada oxuyurlar, Avropada oxuyurlar. Bunların hamısına Azərbaycan dövləti və yaxud müəyyən təşkilatlar 70-80 faiz yardımçı olmaq şərti ilə şərait yaradıbdır. Amma gəlin görək, məsələn, çox nadir hallarda Türk mətbuatında borçalı haqqında yazılara rast gələrsiniz. Gürcü mətbuatında sanki Gürcüstanda 500 min Azərbaycanlı yaşamır, onun dərdi yoxdur, problemi yoxdur, bayramı yoxdur, onun elədiyi bir şey yoxdur. Hava xatırlanırıq, kriminal məsələlərdə zadda, yəni mətbuata çıxar, yaxud televiziya bir xəbər deyək ki, filan yerdə filan qəza oldu, yaxud həbs olundu. Bu çox yanlış bir tendensiyadır və bu tendensiyanın tezliklə qarşısı alınmalıdır. Təbii ki, təklifim də var. Tiflis şəhərində çox gözəl, savadlı uşaqlarımız oxuyur. Onlardan qruplar yaradılmalıdır. O qrupların jurnalistikə həvəsləndirilməlidir. Onların yazı yazma qabiliyyətlərini, onların müəyyən qəzetlərlə əlaqələrinin bərpası olunmalıdır. Hətta yeri gələrsə o qəzetlərin müəyyən xərclərinin müvəqqəti də olsa boynuna götürmək lazımdır ki, bizim uşaqlar orada öz imzasını təsdiq edə bilsin. Çünki o qəzetlər ümumiyyətlə bir cəmiyyətin digər bir cəmiyyətə inteqrasiya məsələsi sözdə çox asandır. Amma faktiki olaraq həmişə demək konservator qüvvələr heç vaxt razı olmur ki, gənc qüvvələr və yaxud başqa bir dincə, dilcə fərqli bir qüvvələr oraya inteqrasiya eləsin, onların qurulmuş nizamını bozsun. Amma biz bunu eləməliyik və bunu biz həm Gürcüstanda yaşayan Azərbaycanlıların gələcəyi namini eləməliyik, həm Gürcüstan dövlətinin bugün işğal olmuş əraziləri, işğal olmuş bu dövlətin gələcəyi namini eləməliyik. Çünki bunu gürcü dövlətinə, gürcü hakimiyyətinə, gürcü ictimaiyyətinə inandırmaq çox asandır. Məsələn, Abxazlara gələcəkdə siz Abxazca danışmayın deyə bilməyəcəklər, yaxud Asetincə danışmayın deyə bilməyəcəklər. Hətta onların məktəblərini də verəcəklər, hüquqlarını da verəcəklər. O zaman ikili bir standartı ortaya qoymuş olacaqlar. Onlara olar, bizə olmaz. 50 minə olar, 500 minə olmaz kimi bir faktoru demək yönəlmiş olacaqlar. Bu faktoru özləri ortadan götürmək üçün zamanında bizim gürcü ictimaiyyətinə, inteqrasiyamıza şərait yaratmalıdırlar. Yuxarıdan aşağı baxmaq deyil, əlimizdən tutub çəkmədirlər ki, bizim gənclər də gürcü mətbuatında, gürcü televiziyasında haradasa fəaliyyətdə ola bilsinlər və Gürcüstanın nöqteyi nəzərindən, milli mənafeyi nöqteyi nəzərindən, dövlətçilik nöqteyi nəzərindən çıxış edə bilsinlər. Daha milli nöqteyi nəzərdən və yaxud daha dar çərçivədə çıxış edə bilsinlər.
Ümumiyyətlə, mən həmişə Cavahir ilə Borçalının müqayisə olunmasının tərəfdarı olmamışam. Çünki fərqli region, fərqli faktorlar var. Hətta əhalinin sayı nöqtəyi nəzərindən də ciddi fərqlər var və onların bir çoxlarının Gürcüstan ictimaiyyətində, inteqrasiya məsələlərində də bilirsiniz ki, bir çox Gürcü müxtəlif bölgələrdə yaşayırlar, Gürcüstanın hər yerinə səpələniblər, kompakt şəkildən çox qeyri-kompakt şəkildə yaşayanları da kifayət qədər var və bunlar təbii ki, kompakt yaşayan yerlərə ciddi nüfuz eləyə bilirlər və bu nüfuzun nəticəsində də bir-birinə dayaq ola bilirlər. Amma ermənilərin, əgər Cavahite bölgəsinin siz dediyiniz uğurları varsa və yaxud mən təbii ki, onların bir çoxunu uğur hesab edəmirəm, o müvəqqəti verilmiş haradasa hüquqdur onlara. Səbəbini də deyəcəm nə üçün? Çünki Gürcüstan hökuməti bu çətin vaxtda Rusiya ilə ciddi gözəl münasibəti olan Ermənistanla problem istəmir və Ermənistanın əlindən də və yaxud Rusiyanın əlindən də ermənilərin orada müəyyən separatçılığa meylinin qabağını almaq üçün bu şəraiti verir. Gürcü xalqı bilir ki, Azərbaycan xalqı separatçı deyil. Gürcüstan dövlətinin dövlətçiliyinə zərər verəcək addımlar atmayacaq. Bundan əmindirlər və bunu bu əminlik onlarda hər zaman yəni o qədər bizim xain olmadığımızı, bizim dost olduğumuzu bilirlər ki, sanki bizə heç nə verməsələr də biz incimərik kimi qəbul edirlər. Təbii ki, bu da yanlışdır. Çünki dost-dosta tən gələk, tən olmasa gen gələk məsələ var. Əgər biz illərdir Gürcüstan dövlətçiliyi üçün, onun ərazi bütövlüyü üçün, onun strateji baxımından, iqtisadi baxımından, siyasi baxımından formalaşması üçün biz azərbaycanlı kimi tarix boyu onlarla çiyin-çiyinə durmuşuqsa və bugün də durmağa davam ediriksə, çox cüzi məsələlərdə bizə iradlar olmamalıdırlar, bariyer yaratmamalıdırlar. Dil məsələsi kimi məsələlərdə çox aşağı mərtəbələrdə, səviyyələrdə işlərə belə azərbaycanlıların alınmaması çox yanlış bir məsələdir. Əslində şərait yaradılmalıdır ki, işləyə-işləyə nə qədər bacarı öyrənsinlər. Çünki Gürcüstanın taliyi hər bir işçidən də asılı deyil. Gürcüstanın taliyi əslində Gürcüstanda qeyri-rəsmi çalışanların ortaya qoyduğu vergidən asıldı. Bugün Gürcüstan dövləti ortaya qoya bilməz ki, mənim 5 fabrikam olmasa siz acından ölərsiniz və yaxud yaşaya bilməzsiniz və yaxud mənim filan zavodlarım, filan çay plantasiyalarım, filan kənd təsərrüfatı ağır vəziyyətdədir. Xalq nə işləyir, çalışır, üstəlik dövləti dolandırır, əhaliyi dolandırır. Bütün dükanlar, mağazinlər çalışırlar, öz ciblərinin pulundan dövlətin. Yəni, reallığı demək lazımdır ki, Gürcüstan dövləti mən səni saxlayıram kimi ifadə ilə xalqın üstünə gəlməsin. Bu, günkü reallıqda. Amma bir məsələyə ciddi fikir vermək lazımdır. Bu, ikinci standart, məsələn, dil məsələsində bir etirazımı da bir nöqtədə deyim. Bugün Ukraynada 40-a yaxın Gürcü əsilli və Ukraynca bilməyən nazir müavini müəyyən vəzifələrdə adamlar çalışır. Nədən o zaman onlar Ukraynaca bilmədiyi üçün o dövlət vəzifəsində çalışmağa gedirlər? O mümkündür. Amma tutaq ki, çox ciddi ekonomik iqtisadiyyatda, kənd təsərrüfatında, müəyyən kömrükdə və yaxud məsələn prefekturada, şəhər meriyasında sizi inandırım, hətta metallurgiyada, yəni bir tanıdığım kadrları nöqtəyi nəzərindən deyirəm, ciddi kadrları bir dil bariyerinə görə işsiz qoymalısınız. Və onlar ömrünün axırına qədər gözləməlidirlər ki, bax, qocalacaqlar həyatlarını. Yəni, ciddi şəkildə Gürcüstan dövləti ali təhsilli potensial qüvvəsi olan illərdir Azərbaycanların qüvvəsindən dövlətçiliyin naminə istifadə eləmədilər. Bu, onların buraxdığı bir yanlışdır. Çünki onların neçə illərdə oxuduğu, bildiyi və eləyə biləcəklərinin hamısı sadəcə ömürlərini çayxanada gözləməklə keçdi. İkinci nöqtəyi nəzərdən ermənilərin ən əsas bizimlə balanslaşdırma siyasətini biz parlament seçkilərində görürük. Və bu parlament seçkilərində Gürcüstan dövləti sanki bizə bunu pay verilmiş kimi eləməsi çox yanlışdır. Əslində, Gürcüstan dövlətinin seçki qanunlarına görə bizim öz hüququmuz var və bu hüquqlarımıza görə bizim nə yaratmaq, nə eləmək qabiliyyətimizi biz gözəl bilirik. Amma Gürcüstan parlamentinin seçkilərdə sayı bir dənə artırılmı? Yox, bu dəvə 4 olsun, bu dəvə 5 olsun kimi bir rəqəm üzərində xalqın hissləri ilə oynamaq çox yanlışdır. Ya bu fiksir avanlı, yəni müəyyən edilmiş bir balans olmalıdır. Gürcüstandakı qeyri xalqlar üçün, deyək ki, Abxazlar üçün, Asetinlər üçün, Azərbaycanlılar və Ermənilər üçün və yaxud da tutaq ki, Udinlər, Kistinlər, kimlər üçünsə, bu ölçüyü də götürməlidirlər hansısa parametrlərə görə bunu özləri müəyyən edə bilər. Yaxud da real demokratik seçkidirsə, o zaman Kremokratlinin seçki balansına uyğun seçki sayına riayət olunmalıdır.
Bilirsiniz ki, Gürcüstəkcə azərbaycanlıların kompakt yaşadığı Marinoli şəhərində 80 min seçici var. Respublika üzrə bilirsiniz ki, 2 milyonun üzərində seçici var və bu balansı bölmək və burada nəticə çıxartmaq çox da çətin deyil. Yəni, demək istədiyim budur ki, bizim xalqın və yaxud məsələn seçkilərdən əlavə yerli seçkiləri götürəyin. Yerli seçkilərdə məsələn bugün gəlinən nəticə çox acınacaqlı bir vəziyyətdir. Səlahiyyətsiz hüquqları olmayan upravalar. Nə möhürləri var, nə ərizə yaza bilərlər, nə qəbul edə bilərlər, nə bir arayış verə bilərlər. Yəni, bizim qəbul elədiyimiz yerli idarə etmə haqqında qanun bu deyildir. Yerli idarə etmə haqqında qanunun səlahiyyətləri var, qanun var və qanunda verilən səlahiyyətlər var. Bunların hamısı gözü görünməzdən gəlir və heç kəs buna fikir vermir və bunun hamısını o qədər böyük sürətlə gedir ki, bu seçkidən o seçkiyə heç kəs, amma nəticədə bizim itirdiyimiz nə oldu? Çox böyük yerə getmək istəmirəm. Yerli idarə etmə haqqında qanuna riayət edilənsə, mən sizi inandırım ki, Gürcüstan Azərbaycanlıların bir çox problemi orada həllini tapmış olur. Yəni, o öz büdcəsini, o kəndinə nə lazım olacağını daha dəqiq bilir. Amma bugün biz federal büdcədən gözləməliyik ki, bu kəndə qaz çəkiləcək, yol çəkiləcək, su çəkiləcək və çəkilənlərin də bir çoxunda gedən proseslərdə hansı tərəfə niyə çəkildiyini də çox aydın görürük. Hansı vacib qalır kənarda, kim də orada işləyir, məhləsi asfaltda olur, qeyri məhlələr qalır, ana küçələr asfaltsız qalır. Bu şeylər də davam eləməkdədir. Yəni, Gürcüstanda demokratiyanın ünsürləri və əlamətləri var. Gürcü xalqının da tolerant olduğunu və bu məsələlərdə addım atacağını bilirik və əminik. Amma bizim özümüz onlarla bu səviyyədə söhbət eləməyə hazır deyilik. Bu səviyyədə söhbət eləmək üçün mən sizə bayaqki sualınıza qayıdıram. Nədən ermənilər buna nail ola bilir? Mən sizə sual verim. Bir Van çıxarlayan, hətta Gürcüstan dövlətinin əleyhinə olduğunu hamımız gözəl bilirik onun. Amma onun nə qədər müdafiə olunduğunu Ermənistan dövləti və Axal-Kəlakədə yaşayan, ümumiyyətlə Gürcüstanda yaşayan ermənilər tərəfindən müdafiə olunduğunu yanlış bile olsa gördük. Amma düzünü desək və yaxud xalqın hansısa bir haqqını müdafiə eləsək və bu haqqın arxasında geri çevriləndə o qüvvəni, o dəstəyi görməyəndə və yaxud hətta üstəlik qınaq görəndə təbii ki, heç nəyə nail olmaq olmaz. Bax, məsələnin kökündə duran budur ki, ən gözəl bunu Molla Nəsrəddinin demək bir lətvəsində filin kişisinə ehtiyac var məsələsindən gətirib çıxardırıq həmişə. Çünki biz gedirik bir məsələni tələb edirik, qoyuruq, işin ortasında kimlərsə, nəyə görəsə baləcə bir mənafiyə bunu qurban verir və nəticədə xalqın uda biləcəyi, qazana biləcəyi, dövlətin də güclənə biləcəyi faktorlar ortadan çıxır. Qalır başqa bir seçkiyə. Seçkidən seçkiyə cəmaat aldadılır kimi bir oyuna gəlir.